İlahi, bir anlıq keçmişə yol aç. Gedim tez anama deyim, qayıdım. Dünyada nə qədər xoş sözlər varsa, hamısını anama deyim, qayıdım. Üstümə sevinib qaçan olmasın, boynuma sarılıb ucan olmasın, evi yox, qapını açan olmasın. Bir dəfə qapını döyüm, qayıdım. Elə et gözümdə nəm bilinməsin, səsim titrəməsin, qəm bilinməsin, sevincim çox olsun, kəm bilinməsin. Nazdanım özümü öyüm, qayıdım. Sənə yalvarıram bugün ya sabah, yuxumda da olsa et məni agah, yol aç, anam gilə gedim, ay Allah. Yenə önündə baş əyim, qayıdım.